Salam Ələk. Salam. Ürəyimi kardiograma eləmək istəyirəm. Sizi həkim qəbuluna yaza bilər. Onda buyurun yazın. Zəhmət olmasa şəxsiyyət vəsiqənizi təqdim edərsiniz. Buyurun. Siz yəqin pensiyacısınız. Bəli, necə bəyəm? Pensiya kartınızla ödəniş etsəniz, sizə endirim olunacaq. Dövlət Sosial Müdafiə Fondundan aylıq sosial ödəniş, yəni pensiya, müavinət, təqaüd, sosial yardım alanlar bu kartlarla nağdsız qaydada ödəniş etdikdə onlara endirim edilir.